Hər vaxtınız xeyir Sport Info TV izləyiciləri, hər birinizi xoş gördük. Mən Elçin Cəfərov yeni video ilə qarşınızdayım. Həmişə olduğu kimi bu dəfə də videomuza keçməmişdən öncə Sport Info TV-nin YouTube kanalına abunə olmağı və izlədiyiniz videoları bəyənməyi sizdən xahiş edirik. Bəli, Azərbaycan çempionatında 25-ci tura yekun vuruldu. Bir-birindən maraqlı qarşılaşmalar oldu təbii ki, amma turun mərkəzi görüşü Neftçi və Qarabağ komandaları arasında oynanıldı. Maç qonaqların 4-1 hesablı qələbəsi ilə başa çatdı. Həqiqətən Qarabağ Azərbaycan futbolundan dəfələrlə yüksəkdə olduğunu qeyd etmişik. O hər bir qarşılaşmada istədiyi tərzdə oyunun axarını təyin edir, müəyyənləşdirir və həqiqətən əbəs yerə hər həftə Qarabağ və digərləri demirik. Mən elə düşünürəm ki, bu ad derbi deyilir, amma derbidən əsər alaməti yoxdur. Çünki Qarabağın qarşısındakı tarixi Neftçini elə bir rəzil gününə qoyublar ki, klubu idarə edənlər, yəni komandanın bu aciz durumunu gördükdə həqiqətən vicdanları sızlamırmı? Yəni bu klub niyə bu vəziyyətə düşüb? Yəni niyə bu tarixi klubu, niyə bu qədər insanları, azarkeşləri, yəni üzürsünüz. Əgər idarə edə bilmirsinizsə, bəli, bunun qapı açıqdır. Çıxıb gedə bilərsiniz. Yəni bacarmırsınız bu işi. Məşqçi dəyişikliyi olsa da yenə köhnə hamam, köhnə taz. Yəni həqiqətən çox ciddi problemlər mövcuddur. Dünən iki oyunda da hakim də Elçin Məsiyevin də müəyyən kobud səhvləri oldu və məsələn mənim şəxsən fikrimcə Yankovicin Emin Mahmudova qarşı hərəkəti birbaşa qırmızı vərəqə idi. Yəni orada qırmızı vərəqə verilməsi üçün ayağını mı qırmaq lazım idi Emin Mahmudovun? Yəni futbolçunun ayağını mı qırmaq lazım idi bu qərarı vermək üçün? Hətta VAR-a gedir, baxır, sarı vərəqə deyil. O VAR çağı dəvət eləmişdirsə, o mütləq qırmızı vərəqə olmalı idi. Məncə o maçda o qırmızı vərəqə ilə Yankovic cəzalandırılmalıdır. Təbii ki, qərar verilib ki, təbii ki, o oyuncunu görmür. Yəni, Yankovic topa vurmaq istəyərkən oyuncu ayağını qoyur, amma hər bir halda bu cür insan sağlamlığına zərər yetirə biləcək bir addım idi və bu, məncə, mənim şəxsi düşüncəmdə bu qırmızı vərəqə kimi dəyərləndirilməli idi. Oyuna gəldikdə isə ilk hissədə həqiqətən Qarabağ sanki elə bir Leverkusenin oyunu öncəsi bir məşq xarakterli bir anlayışla meydana çıxmışdı. Daha çox topu sahib olmağa çalışdı. Yəni hücumlar fonunda, yəni Neftçi o dərəcədə bərbad formada meydançada bölgüsünü oyunçu bölgüsü meydançada o qədər bərbad yerləşmişdi ki, yəni Neftçi mən şəxsən izləyərkən utandım Neftçi adına. Yəni məşqçilər gəlir, gedir, oyunçu qrupu eyni qalıb. Sistem məsəl görmək istəyir Bojovic, amma o əldə xam mal yoxdur, oyunçu qrupu yoxdur. İstədiyi oyunçuları da almadılar. Yəni görəsən vicdanları həqiqətən sızlamır mı? Yəni Neftçini bu rəzil günə salanların yəni əlavə şərhə ehtiyacı yoxdur. Son oyunun sonlarına doğru topa daha çox sahib olmaq kimi görsənsə də Neftçi, amma bunu Qarabağ bəzi məqamlarda topu rəqəbə verib topsuz oyuna üstünlüyü verdi ki, burada biraz Neftçinin fəallığı oyun planı çıxdı, amma sonradan yenə nə oldu? 2-3 ötürməklə qapı qarşısında, yəni qol epizodu yaradırdı ki, bunlardan da Qarabağ yararlana bildi. Yəni Neftçi adına, yəni azarkeşləri üzmək olmaz. Həqiqətən biabırçı bir vəziyyətdir. Turun məncə bu mövsüm Kəpəzlə bağlı mən müsbət fikirlər səsləndirirəm neçə turdu. Yəni yenə də oyun olaraq çox fərqli bir anlayışa sahibdir Kəpəz. Topa sahib olan, sürətli hücumu düşünən bir oyun anlayışına sahibdir. Müdafiə arxasına atılan toplarda və daha çox cinahlara hücumları yaymaqla qol epizodu yaratmağa çalışan bir kollektivdir. Adil Şükürov bu baxımdan çox yaxşı iş görür və Sumqayıtla səfərdə də 3-1 hesablı qələbə bunun bariz nümunəsidir. Zirə Turan Tovuz oyununda, yəni məncə də oyunun ədalətli nəticəsi ilə heç-heçə idi. Ortada bir oyun, iki təxmini oyun anlayışına
sahib olan mütəxəssisin duyeliydi. Yəni bu oyun haqqında da geniş ətraflı danışmağa ehtiyac yoxdur. Mən elə düşünürəm, gələk Qəbələ Səbail maçına. Qəbələdə vəziyyət mövsümün əvvəlindən uğursuz transferlər Qəbələni bu mövsüm böyük ehtimalla Premier Liqadan kənar salacaq. Artıq xal fərqi kəpəzlə 10-dur və bu baxımdan çox ciddi həyəcan siqnalı çalınır Qəbələdə. Amma necə olursa olsun, sən 2-0-dan ikinci hissədə yəni oyunu verməli deyildin. Yəni bunu da xüsusilə qeyd etmək lazımdır. Yəni Çxadadzenin mən passivinə yazıram bunu. Oyunu ən azından saxlamalıydı. 2-0-dan 3-2 oyun vermək və belə bir həssas məqamda komandada psixoloji durumun da yetərincə yerində olmadığını göstərir. Yəni işləri asan deyil Qəbələyə sonradan təyin olunan idman direktorunun və yaxud da digər mütəxəssislərin. Sabah Araz Naxçıvan qarşılaşmasında Sabah daha çox üstünlüyə sahib idi. Oyuna nəzarəti ələ keçirmişdi oyunun ilk dəqiqələrindən. Bəzi məqamlarda Araz Naxçıvan da topa sahib olmağa çalışsa da sürətli ötürmələrdə müəyyən axsaqlıqlar hiss olunurdu və yekunda Sabah vurduğu qollarla qalib gəlməyə bacardı. Bəli, əziz dostlar, mən daha çox geniş Neftçi Qarabağ oyununa toxundum. Neftçini yenə də sonda deyirəm, bu hala salanlar, rəzil duruma salanların vicdanları sızlamır. Hələ Neftçiyə o rəhbərliyi eləyənləri adı kulvarlarda səslənir AFFA prezidenti olaraq. Yəni bir klubu idarə eləyə bilmirlər. Futbol Federasiyasını necə idarə eləyəcəklər? Hələlik görüşmək ümidi ilə.